Ermənistanla Amerikanın keçirəcəyi birgə təlimlər İrvanın Moskvaya qarşı xəyanətidir. Bunu Rusiyalı siyasi ekspert Yevgeni Mikhailov deyib. O qeyd edib ki, Ermənistanın bu qərarı Moskva ilə İrvan arasında ikitərəfli münasibətlərə zərbədir. Bu, Azərbaycan və Rusiyanın maraqlarını daha da yaxınlaşdırır. İki ölkə razlaşmalara dəqiq əməl edir və 2020-ci ilin noyabrında imzalanmış üçtərəfli bəyanatı yerinə yetirirlər. Ermənistan isə bunu əməl etmir, ekspert bildirib. Qeyd etdik ki, Ermənistan Müdafiə Nazirliyi sentyabrın 11-dən 20-sinədək ölkə ərazisində Amerika ilə birgə hərbi təlimlər keçirəcəyi barədə xəbər yaydı.